Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike lehu ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Kur'an tilavetinin fazileti ve onun növlerinin fazileti hakkında Allah Teala buyurur Fatih suresinde innellezine yetlûne kitâballâhi ve yakâmus salâte ve enfekû mimmâ razaknâhum sirren ve alâniyeten yercûne ticareten len tebûr. Ayeten o kestiler ki Allah'ın kitabını tilavet edirler. Ve namazı ikame edirler. Doğru düzgün kılırlar vaktinde şartlarıyla, rükunlarıyla. Ve bizim onlara ruzulak verdiğimizden gizli ve aşkar harcayırlar. Məhz onlar kasada uğramayan ticaret umurlar. Ki Allah Teala onların əcr ve sevablarını tam versin. Ve öz lütfü fəzilətindən onlara artırsın. Həqiqətən Allah Teala gafurdur, yəni çox bağışlayandır və şakurdur. Yəni Allah Teala adlarından birisi şakur, balaca az əmələ böyük mükafat verən. Yəni Allah Teala gafurdur, günahlar nə qədər çoxdur Allah bağışlayır. Şakurdur, etdiyimiz əməllər çox azdır, Allah Teala böyük mükafatlar verir. Ona görə cənnət əhli cənnətdə etdiyi dualardan sonra deyirlər ki, İnni Rabbənə gafurun şakur, həqiqətən bizim Rəbbimiz Gafur ve şakurdur. Yani bu kadar günahlar var, Allah'la bağışlayır ve şakurdur. Allah Teala büyük mükafat verir, cennet verir. Ve Allah'ın kitabını tilavet etmek iki növdür. Hüküm tilaveti ve bu da haberlerini təsdiq eləmək, ehkamlarını yerine getirmek, emirleri yerine getirerek, qadağanlardan çekinerek. Ve ikincisi ise lefzi tilavettir ve bu da oxumaq, qiraət etmektir. Bu arada çoxlu dəlillər gelmiştir. Həm ümumi Quranın fəziləti haqqında və həmçinin xüsusi hansısa surə və xüsusi hansısa bir ayə haqqında fəzilət gəlmişdir. Osman bin Affan deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem demişdir, sizin ən xeyirliniz Quranı öyrənən və onu öyrədəndir. Ayşə Rədiyan deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem demişdir, Əl-məhiru bil-Qur'ani mə'as-səfəratil-kiramil-bərarab Quranı mahir bacaran, mahir oxuyan, səfər edən, gəzən, hörmətli mələklərlə bərabərdir. Vallazi yaqra'u Qur'an və yatata'a'u fihi və o kəs ki Quran oxuyur və kəkəliyir, əziyyət çəkir, onun üçün məşəqqətlidir, ona iki əcir vardır. Yəni birinci əcir tilavətinə görə, oxumağına görə, ikincisi isə məşəqqət çəkdiyinə görə. Əbu Musa Əş'ari deyir ki, Allah Resulü sallallahu əleyhi və səlləm demişdir: "Məsəlul müminin ləzi yaqra'u Qur'an, məsəlul utrucca" Qur'anı oxuyan müminin, Qur'anı oxuyan müminin misalı utruccanın misalı kimi. Utrucca, yəni sitrus meyvələrindəndir, yaxşı dadı var və gözəl qoxusu var. Və Allah Resulü sallallahu aleyhi ve sellem utruccaya bənzədir və deyir ki, iyi qoxusu gözəldir və dadı da yaxşıdır, gözəldir. Və məsəlul müminin ləzi lə yəqra Qur'an, Qur'an oxumayan müminin misalı isə xurmanın misalı kimidir. İyi, qoxusu yoxdur, amma dadı şirindir. Və Əbu Umamə deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem demişdir, Quranı oxuyun, həqiqətən Quran qiyamət günü sahibləri üçün şəfaətçi kimi gələcək. Yəni sahibi üçün. Sahib də nə vaxt olur? O vaxt ki, Quranla yanaşı olur. Quranla dostluq edir. Uqba ibn Amir deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem demişdir, sizdən biri məscidə gedərək Quran bir ayə və yaxud da iki ayə öyrənə və yaxud da oxuyarsa əgər Allahın kitabından. Onun üçün iki dəvədən daha xeyirlidir. Üç ayə dəvədən xeyirlidir. Dörd ayə dörd dəvədən xeyirlidir. Və ayələrin sayına görə dəvələr. Yəni, nə qədər insan oxusa bir o qədər onun üçün daha xeyirlidir. Əbu Hurayrə deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellem demişdir, Hər hansı bir qövm Allahın evlərindən bir evdə toplaşarlar və Allahın kitabını oxuyarlar, tilavət edərlərsə və öz aralarında onu öyrənərlərsə, onlara sükunət nazil olar. Rəhmət bürüyər, mələklər onları dövrəyə alar və Allah öz yanındakilər yanında onları zikr edər. Başqa rəvayətdə isə deyir ki, Təəhədül Qur'an, Qur'anı təəhüd eləyin, yəni tez-tez təkrarlayın, Qur'anı daim təkrarlayın, həm əzbər, həm də oxumağını. Fəvəllədi nəfsi biyədihi, nəfsim əlində olan Allah and olsun ki, ləhvə əşəddü təfəllütən minəl ibli fi uquliha. Quran
kəndirdən açılıb qaçan dəvədən daha şiddətli qaçır. Yəni Allah Resulü sallallahu aleyhi ve sellem burada deyir ki, Qur'an'ı daim təkrarlayın, Qur'an'ın üzerinde işleyin. Bu da, bunda da işarə var ki, Qur'an izzətlidir, hörmətlidir. Qur'anla müsəlman daim maraqlanmalı, daim məşğul olmalı, daim oxumalıdır ki, yoxsa Qur'an özünə hörmət qoymayan, dəyərləndirməyən insandan qaçır. Başqa hədisdə isə Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, لَا يَقُلْ أَحَدُكُمْ نَسِيْتُ آيَةَ كَيْتَ وَكَيْتَ Sizden biri demesin ki, ben falan falan ayeni unuttum. Bel bu nusya, aksine o unutturuldu. Yani sanki bunda işare var ki, insan unuttum diyende yani değer vermir, sehlenkar yanaşır, Kur'an'la maraqlanmır ve unudur. Abdullah bin Mesud diyor ki, Allah Resulü sallallahu aleyhi ve sellem demiştir, kim Allah'ın kitabından bir harf okuyarsa, ona 10 hasenet vardır ve bir hasenet de 10 mislinde verilir. Demirəm ki, əlif, ləm, mim bir hərfdir. Lakin əlif bir hərf, ləm bir hərf, mim də bir hərfdir. Deyək, qardaşlarım, baxın, Qur'anın bu cür fəziləti vardır. Bu cür savab, mükafat vardır. Kim ki, Allahdan savab, mükafat umur. Allahın razılığını umur. O insan üçün böyük, əzəmətli, əcir, savablar vardır. Az əməllə böyük mükafat verilir. Məğbun insan, uduzan insan o şəxsdir ki, bu məsələdə, Qur'an məsələsində səhlənkara yol verir. Qurana qarşı səhlənkarlıq edir, naqisə yol verir. Və uduzan insan da o şəxsdir ki, bu cür qazancı uzdur, əldən verir. Uduzandan sonra geri qaytarmaq, düzəltmək mümkün deyildir. Və bu fəzilətlər də bütün Qurana aiddir. Lakin sünnədə bəzi surələr gəlmişdir, xüsusi olaraq filan surə və yaxud da filan ayələrin fəziləti gəlmişdir. Və onu da başqa vaxt götürərik. Allahdan istəyirəm ki, Allah da bizi Qur'an sahiblərindən etsin. O kəslərdən ki, Qur'an qiyamət günü onlar üçün şəfaət çəkməyəcək. Subhanaka Allahumma və hamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və ətubu iləyk.